Salam əziz tamaşaçılar, siz kanal 10-ca baxırsınız. Studiyada Məlumiyyə Çərpanova, efirdə isə Yad Xəbər verilişidir. Bu verilişdə siz səsinin eşidilməsinə ehtiyac duyulan insanların səsini eşidəcəksiniz. Vəzifəli şəxslərin, məsul insanların, problemli vətəndaşların probleminə biganə qaldığı və çarəsiz qalıb dərdlərini bizə danışdığı üçün elə bu proqramı Yad Xəbər adlandırmışıq. Əgər sizin də hər hansı bir probleminiz olarsa, 070-209-04-00 WhatsApp nömrələrinə göndərə bilərsiniz. İndi sizə təqdim edəcəyimiz videonu bizə Astara rayonu Alaşa kənd sakini Qədir Sarıbalayev göndərib. Onun problemi isə uçulmuş, dağılmış evinin təmiri ilə bağlıdır. Belə ki, lazımı orqanlara müraciət etməyinə baxmayaraq, ona heç kəs yardım əlini uzatmır. Astara rayonu Alaşa kənd sakini Qadir Sarıbalayev bütün aidiyyatı qurumlara müraciət etsə də ona cavab verən olmayıb. Problemi isə 1957-ci ilə tikilmiş fərdi yaşayış evinin qəzalı vəziyyətdə olmasıdır. Deyir ki, yağış yağanda evin içi su ilə dolur. Valideynləri 2 az yaşlı uşağı ilə birlikdə dözülməz vəziyyətdə yaşayır. Müraciətindən sonra rayon icra hakimiyyəti evə baxış keçirsə də, yeni fərdi yaşayış evinin tikintisi üçün vəsaitin olmadığını bildirib. Qadirin sözlərinə görə yeni evin tikilməsini istəmədiyini deyib və bərpası təmiri üçün kömək istəyib. Dam örtüyünün təmiri üçün ona 200 manat pul təklif olunsa da, o bu puldan imtina edib. İcra başçının da yanında olmuşam. Nümayəndə var, Fövqəladə Hallar Nazirinin əməkdaşıdır. Gəlib baxıb. Bizim kənd, bir kənd o tərəfdə qalır, adı Bəylər müəllimdir. Gəlib baxır, deyir ki, köynədən olmuş evdir, qəzası vaxtı itmiş evdir, yəni ki. Vaxtı itmiş evdir, mən bu uşaqlar bunun içində nətər saxlayım. İkisi ilə burada böyüdürüm, yağış üstümə düşür. Deyir, məndə vasitəti yoxdur, dövlətin balansında pul yoxdur. Sənə heç nə düşmür. Xahiş edirəm, bunu göndərirəm, baxın. Azərbaycan vətəndaşıyam, gənc ailəyəm. 2 dənə uşaq var ətəmdə, imkanım çatmıyor, atam xəstədir. İkinci qrup əldi, əsəb dərmanı alır, onu sağ olsun dövlət, biz ki, ona pul ayırıb, amma ayırdığı pul da özünə, güclə çatır onu, dərmanlarına. Bir dənə zəhmət olmasa, xahiş edirəm hamısından, kimlər ki, bana baxacaq, mənə yardım olsun, dəstək olsun bir gənc ailə kimi, mən evimi bərpa edim, ev tikimi üçün uşaqlarımı çəkdim, məktəbə gedirəm, gələcəyin qadınıdır. Azərbaycan birinci xanımı deyir ki, gənc ailələrə, gələcəyin qadınlarına şərait yaratmaq lazımdır, gələcəyin 2 dənə qadını böyüdürəm, bu şəraitdə böyüdürəm. Xahiş edirəm hamısına mənə kömək olunsun. Deşiklərdir hamısı o vəziyyətdə. Oradan da yağış tökülündə salafan sərmişəm ki, uşaqların üstünə tökülür genə də. Sərməyimə baxmayaraq genə bu vəziyyətdə. Genə xahiş edirəm hamısına ki, mənə köməklik olunsun. Belə yaşayış olmaz yəni. Mən də bir Azərbaycan vətəndaşıyam. Xidmətimi başa vurmuşam. Gedərəm hərbi xidmətə. Təzədən gedərəm, könüllü işləyirəm, amma 2 körpə şalım var mənim əytəmdə. Getmişəm icra başçısı da sərəncam verib, baxış keçirilsin, vətəndaşa lazım olan kömək göstərilsin. Deyir, sən evin köynədən qalandı, suroku itib. Əgər suroku itibsə, mən suroku itə-itə evin içində 2 uşağım var, anasız yenə deyirəm, böyüdürəm. Atamdır, anamdır, özüm 5 nəfər bu ceyn çabuk uçursa, bunun altında qalıb, ölsək. Adını da qoyacaq ki, suroku getmiş, bitmiş ev idi, altında qaldı, öldü. Belə şey olmaz, axıqına baxmaq lazımdır. Xahiş edirəm, köməklik olunsun. Burada hamısı göz qabağındadır, yağan yağış, oradan tökülür hamısı üstümüzə, salafa sərmişəm ki, hamısı tökülməsi yarısı, bir dəqiqə hal-hazırda salafanın üstündə su da var, göz qabağında, qabların hamısı buradadır, bütün qablar buradadır hamısı, bu vəziyyətdir, bunu da vurmuşum ki, atam vurub, sonradan çeyləb, köməklə gələmişəm, bunu vurmuşam, ki, bu saxlasın, bunlar olmasa, bu ev yoxdur, hal-hazırda buyuram, beləcə sökülür. Şifirə baxın bir dənə, bura baxın, adı şifirdir, bax gör nə gündədir, qəzəl vəziyyətində, mən bununla nə tərə şağımın altında böyüdüm. Hal-hazırda bu indi çəkdiyimiz yer yuxarıda bəyat çəkilişdə qeyd olunubdur, yuxarıdan tökülən sular hamısı, birbaşa tökülür bura, mən bu iki uşağı burada yatırdım, bu uşaq bunun suyun içində nə tərə yatsın. Bir dənə zəhm atmasa, baxın özünüz, ki, nə vəziyyətdədir. Tək bura deyil, buralardan tökülən yer var, buralardan tökülən yer var. Yəni, tam yararsız vəziyyətdə deyil. Göz qabağında çəkirəm, əgər nümayəndə göndərin, xahiş edirəm, artıq dərəcədə. Bakıdan nümayəndə gəlsin, Astara nümayəndəni istəmirəm. Astara nümayəndəni gəlir, deyir ki, heç bir şey yoxdur, köynədən qalan evdir.
Sizcə 7 ay qazsız, şıxsız və susuz yaşamaq olar? İndi təqdim edəcəyimiz videonun qəhrəmanı yaşayıb. Qəhrəmanımız bir neçə dəfə lazımi yerlərə müraciət etməyinə baxmayaraq, ona hər zaman mənfi cavab veriblər. Hər zaman getdiyi yerdən ələ təyindən uzun geri qayıdıb. Masazırda yaşayan Rüsailə Hüseynova deyir ki, ətraf aləmdən təzrid olunmuş vəziyyətdə yaşayır. Acınacaqlı şəraiti övladlarının xəstəlik tapmasına səbəb olub. Rüsailə Hüseynovanın sözlərinə görə, yaşadığı yerin ünvanı belə yoxdur. Soruşanlara isə sadəcə 10 nömrəli məktəbin yanı deyə cavab verir. Yaşadığı ev suyun içindədir, yol isə yoxdur. 7 aydır nə işığı, nə suyu, nə də ki qazı var. Hara üst tutursa səsini eşidən olmur. Xırdalan icra hakimiyyəti isə onu heç qəbul belə etmir. Hüseynova Visalə vilayət qızı. Bizim problemimiz oldu ki, ev suyun içindədir, hər tərəfdən. İşıq, qaz, su yoxdur, 7 aydır. Uşaqlar acınacaqlı vəziyyətdədir. Hər yerə müraciət eləmişəm, deyirlər, biz baxa bilmirik. Ərazi harada, harada yaşayırsınız? Biz Akur kəndsel şəhərciyinin yanı, 10 saylı orta məktəbin düz böyründə. Nədir orada problem? Su. Evi su basıb, içindən çıxıb da acınacaqlı vəziyyət, qorxu içində yaşayırıq ki, gecə bu pol düşər, uşaq düşər suyun altına. Kimə müraciət eləmişik? Baxan yoxdur. Haralara müraciət eləmişsiniz problemlə əlaqədə? Su idarəsinə müraciət eləmişik, kanalizasiya, icra başçısına. Yəni deyir ki, bizim gücümüz çatmır. İcra başçısı deyir, bizim gücümüz çatmır. Bəli, icra başçısına 4 dəfə, 5 dəfə müraciət eləmişik, bizi qoymurlar, mavinlər qəbul edir. Mavinlər də deyir ki, bizim gücümüz çatmır. Gəlib baxış keçiriblər əlaqədə? Bəli, bəli, su idarəsinə, kanalizasiya baxış keçirdilər. Onlar deyir ki, köçürülmək lazımdır, yəni ki, bu ərazidə insan yaşamaz. Aydındır. Sizdən başqa orada neçə ailə yaşayır? Bir dənə bizik. O da öz evimiz deyil, məskunlaşmışıq. Həyət ev diyorsa nədir? Bəli, bəli, həyət ev. İndi baxacağınız görüntülər isə şəhərin mərkəzindən, daha dəqiq desək, Nərmanov rayonundandır. 25 ailənin yaşadığı 5 mərtəbəli bina hər an çökə bilər. Aidiyyatı qurumlar hər dəfə binaya gəlib baxış keçirir, ancaq heç bir nəticə də əldə olunmur. Həmin görüntüləri bir yerdə izləyək. Bu görüntülər Nərimanov rayonu Mayakovski 8-9 ünvanındandır. 1937-ci ildə tikilmiş yataqxana tam yararsız haldadır. Binada yaşayan Füzuli və Ağdam qaçqınları ilə yanaşı yerli sakinlər dövlət qurumlarına müraciət etmələrinə baxmayaraq onların səsinə səs verən olmayıb. Nərmanov rayonu, Montin qəsəbəsi, Mayakovski 8-9. Tamam. Problemimiz indi bax, neçə illərdir belə yaşamışıq, hamıza bax görük eləyir və bütün yerlərə də baxın. Yaşamışam. İndi ta dözümsüzlükdür də. Bütün otaqlardan nə qədər yağış yağırsa içindədir. Məcburi köçkünlər məskunlaşıb da bu binada? Bu, yox, xeyr. 25 ailədir, qalanı yerli cəmaatdır. 25 ailə məcburi köçkündür. Mən Quxunuda 5 dənə yetim saxlayıram, yoldaşım da itkindir. Bir dəfə gəlib demirlər də ki, nağarca nə ilə saxlayırsa, nə təhər edirsən bu dar yerdə. Hələ gəlinim də var, 3 də uşağı var burada. Bax, Allah hamd olsun. Get. Hə, Allah haqqı, hamı burada olur. Axırıncı dəfə icra hakimiyyətinə nə vaxt müraciət eləmisiniz? Neçə vaxtı getmişik, özə gəlirlər də, gündə də gəlib çəkirlər, heç bir söz demirlər. Eləmişik, qaçqınlar eləmişik, bütün kanallara demişik, bütün hamda çəkib. Baxırlar, gediblər, fövqəldə bura bəlkə 10 dəfə gəlir. Ümumiyyətlə, bina neçə mərtəbəlidir? 5 mərtəbənin 2-3 mərtəbəsi yerli cəmaat yaşayır, yoxsa necə? Qaçqınlar neçə mərtəbəsi yerlidir, 5-ci mərtəbə hansı qaçqınlardır. Amma 4-də bu binanın sadəcə olaraq yuxarı hissəsi bu cür bərbad gündədir, yoxsa aşağılarda elə 2-ci mərtəbə başa gedəcəkdir. Hər yerinə, hər yanında qapısını döymüşük, elə bir zət yoxdur. Səsimizə səs verən yoxdur. Elə gedin gözləyin, köçürülmə başlayanda sizə də. Dəfələrlə rayon icra hakimiyyəti, Fövqəladə Hallar Nazirliyi, Qaçqınkomda nümayəndələr gəlib baxıb sözlər versələr də, görünən odur ki, heç bir nəticə əldə olunmayıb. 25 ailənin yaşadığı bina tam bir təhlükə mənbəyidir desək, yanılmarıq. Hər an başına uçacaq tavan, ayağının altında çökən döşəmə və ən əsası
qırılmış və sonradan salafan torbalarla sarılmış qaz boruları. Sakinlərin isə tək bir istəyi var. Onlar istəyir ki, səsləri eşidilsin və yeni evlərlə təmin olunsunlar. Ümid edirəm ki, sökünüsü nəzərdə tutulan binalar siyahısına məhz bu binada daxil olar. Hər dəfə biz sizə problemli insanların etiraz aksiyalarından görüntülər çəkib göstərirdik. Ancaq bu dəfə bizim özümüzün də təcrübəmizə səbəb olan bir hadisə baş verdi. Belə ki, Prezident Administrasiyası qarşısında etiraz aksiyası keçirən sadə vətəndaş deyildi. Bugün bir qrup sahibkar iş adamı Prezident Administrasiyası qarşısında etiraz aksiyası keçirib. Onlar Kanal 13-ə aksiyanın səbəbi və problemləri barədə danışıblar. Məlum olub ki, Sumqayıt şəhərinin abadlaşdırılması və sözü gedən ünvanda dəniz kənarı parkın salınması müddətində onlardan dəyəri 10 minlərlə ölçülən müxtəlif təyinatlı materiallar alınıb. Üstünə xeyli müddət keçməsinə baxmayaraq, sahibkarlar pullarını geri ala bilmirlər. Dəfələrlə Sumqayıtın icra başçısına müraciət etsələr də, onlara veriləcək məbləğdən imtina olunub. Hüseyin Əvəfqan. Deməli, bu insanlar bura nə üçün yığışıbdır? Yəni, bura yığışılıb, yığışılan insanların, bax, kütləri görürsünüz də, nə qədər kütlər var. Bunların hamısı Sumqayıt şəhərində aparılan abadlaşdırma işində, bulvar təmir tikinti işlərində çalışan mal material verən insanlardır. Yığışıb bura, Sumqayıt şəhər icra başçısı tərəfindən bunların haqları verilmiş. Yığışan insanların da səbəbi bura toplaşmanın Sumqayıt şəhərində dəfələrlə edilən çıxışlara, ora gedirilən şikayətə baxılmayıb. Ona da görə yığışıblar cəmaat bura. Ölkənin alıverici orqanı buradır, idarə edici bu orqan bura olduğuna görə bura gəlir. İndi bu, keçən dəfə də deyirlər ki, siz yığışmış prezident aparatının qarşısına gəlmişsiniz. Ondan sonra sizə nə ümid edirlər, nə deyirlər? Sumqayıt şəhərində getmişik, orada icra başçıları, müavinləri qəbul edib bu insanları. Yalan vətdər. Yəni, ancaq, prezident aparatına göstəriş verildi ki, Göstəriş verildi ki, gedin sizə orada tapşırılıb, sizin haqlarınız bərpa olunacaq. Amma ora yığışılmağımızın səbəb olub ki, onda yalan vətdər eşitmişik. Başqa bir şey yox. Deyilən söz hamısı havada qalan bir sözdür. Bax, bu insanlar da hamı əziyyət çəkir. Elə bir əziyyət çəkirlər ki, yəni bu təsəvvürdə olunası bir şey deyil. Biri evindən olur, biri çörəyindən olur, biri nə bilim, hər işindən olur. Biri evin banca qoyub, biri banca qoyub. Bir də bilim, bunların hərəsini bir danışdırsan, gözünələr işlərsən. Ümumi işin məbləğinə gələr. Ümumi işin məbləğinə onu tutacağım deyə bilmərəm. Amma başa gördüyüm qədər hərsə 1 milyon, yəni 2 milyona qədər pul var. Bu qədər vəsait. Bəli. Prezident aparatından deyirlər ki, yəni bu rayon icra hökumətinə, yəni Sumqayıt rayon icra hökumətinə o pul abadlıq işlərini görməsin ödənilibdir. Amma belə başa düşülür ki, Sumqayıt rayon icra hökumətinə müəyyən vəsait daşıyanlar o pulu mənimsəyir. Bu belə çıxır da, belədir də. Görünən şey budur da. Yəni prezident aparatından deyirlərmi ki, o pul ödənilibdir. Onu bizə o haqda bizə söz deyən yoxdur, yox. O haqda informasiya yoxdur. İnformasiya yoxdur, yox. Amma informasiya budur ki, pullar verilmir. Onunla söz budur ki, pullar verilmir. Pullar bilirsə, bu insanlar burada olmaz. Bu pullarda biz gördüyümüz qədəri, başa düşdüyümüz qədəri icra hakimiyyət tərəfindən mənimsənilir. Rasim Qafarov. Qafarov Rasim, Sənhamoğlu. Demək elə oldu ki, bizə zəng elədilər, mənə dedilər ki, bəs qazın lazımdır ora. Mən də cəmatın qazınları həyətdə 200 kvadrat, 100 kvadrat yığmışam, gətirib ora vurmuşam. Binədə yaşayan adamam. Demək, ondan sonra da həminki qazınlar, onun pulu, indiyənə kimi mən də evimdə yata bilmirəm. Cəmatın əlində. 3 uşağım var, inansın uşaqlarımın üzünü görə bilmirəm. Bunu, bu işə də baxan hələ ki tapılmıyor. İndi biz də gəlmişik bura görə ki, başımıza nə gəlir. Gəlinizi təqdim edin. Abdullayev Aydın. Siz nə vermişdiniz bu avadın? Mən üzlük daş vermişim, Ağlay. Ağlay, yəni sizə dəymişlər nə qədər? 120 min. 120 manat civarı. Dəqiq, hə, 119532 manat. Bu yoldaşlar informasiya verdilər ki, icra hökumətində keçən dəfə bu fəhlələrin və ustaların pulu verilməmişdir. Onlar prezident aparatının şikayətləri üzrə olan pulu verilir. Siz belə də ümid edə bilərsiniz ikisində pulu verilir. Bəli, deməli, keçən ayın təxminən 10-unda kütləvi şüratdə gəldilər prezident aparatına fəhlələr. İcra hakimiyyəti çağırdı fəhlələrin
haradasa 50% alacaqların 50%-ını verdi. 50%-ını verdi. Amma sahibkarların, yəni iş adamlarının pulun verməkdən imtina elədi. Materialın pulunu verməkdən imtina elədi. Yəni siz ilkin olaraq orada işə başlayanda sizə bir avans kimi, yəni bilim, işin ortasında pul verilmişdi yoxsa? Təbii, verilmişdi. Verilmişdi. Amma son məqlərdə, yəni qalan pulu verilməkdə imtina edildi, yoxsa? Rəsmi sürətdə imtina yoxdur, amma şəxsi görüşlərimizdə imtina edilir, bizlik deyil. Da kimlikdir bilmirik. Yəni, o işdən zafiyyət kimi idi yəni? Sumqayıt şəhər icra hakimiyyəti. Birbaşa özü yəni? Bəli, Sumqayıt şəhər icra. Rəhbəri qoyulub da bu işə. Yəni, biz ora material verəndə bizə avans pul verdilər. Yəni, ödədiyimiz, verdiyimiz materialların müəyyən hissəsini, az hissəsini verdilər. Sonra pul ödənişi dayandı. Biz də məcbur olub materialı saxladıq, material verilməyi saxladıq. Sonra şəxsən Fəzail müəllim, icra hakimiyyətində hansı vətəd tutduğunu bilmirəm. Fəzail adı şəxs gəldi, müşavir deyiləcək. Şəxsən özü mənə dedi ki, şahidləri də var, orada işləyən işçilər, fəhlələr, onların da ətrafında mənə söz verdi ki, narahat olmayın. Yəni, sizin pullar ödəniləcək, 100-100 ödəniləcək. Çünki bu, prezidentin nəzarətində olan işdir. Sumqayıt şəhərinin abadlaşdırmasına filan qədər pul ayrılıb. Yəni, burada pul problemi olmayacaq. Biz də inandıq. Və yenidən mal verməyə başladıq. Sonuçda da, yəni... Yox, sonda dedilər ki, biraz gözlüyün, prezident gələcək, möhtərəm prezident açılış olacaq, açılışdan sonra veriləcək. Ondan sonra da heç bir şey olmadı. Yəni, pul verilmə söhbəti olmadı. Mövzunu diqqətdə saxlayacaq. Qeyd edək ki, sözü gedən məsələ ilə bağlı qarşı tərəfin mövqeyini də işıqlandırmağa hazırıq. Verilişimizin WhatsApp nömrəsinə olduqca maraqlı xəbər göndərilib. Xəbərdə iddia edilir ki, teleradio işçilərinin peşə bayramı münasibəti ilə Prezident Administrasiyası televiziyalardan təltif olunanların siyahısını istəyib. Siyahıda olduqca maraqlı adlar var. Bunlar Xəzər TV-dən Prezidentin köməkçisi Əli Həsənovun oğlu Şamxan Həsənli, Lider TV-dən Mətanət Ağamirli və Günel Gözəlovadır. Azərbaycanın milli televiziyası olan ASV-də isə təzələr və köhnələr arasında mübarizədir desək, yanılmarıq. Köhnə diktorlar tələb edir ki, onlar da adla təltif olunsun. Adla təltif olunanlar isə prezident təqaüdü uğrunda mübarizə aparırlar. CBC kanalını isə heç yada salan da yoxdur. Yad xəbərin WhatsApp nömrəsinə çox maraqlı bir məlumat göndərilib. Həmin məlumatı olduğu kimi sizə təqdim edirik. Qarşıdan radionun 90, televiziyanın 60 illiyi gəlir və 6 noyabr teleradio işçilərinin peşə bayramıdır. İddia edilir ki, fəxratların verilməsi üçün Prezident Administrasiyası televiziyalardan siyahı istəyib. Daxil olan məlumata görə, özəl televiziyalardan 3 nəfərin, Xəzər TV-dən Prezidentin köməkçisi Əli Həsənovun oğlu Şamxal Həsənlinin, Lizer TV-dən Mətanət Ağamirlinin və Günel Gözəlovanın adı təqdim olunub. Az TV-də isə belə demək mümkünsə, fəxri ad almaq üstündə təzələr və köhnələr arasında mübarizə gedir. Köhnə diktorlar deyirlər ki, bu onların haqqıdır. Adı olanlar da Prezident təqaüdü istəyirlər. Anlayacağınız, hamı ad üstündə bir-birini qırır. CBC kanalını isə heç ümumiyyətlə yada salan da yoxdur. Bax belə, bugünlük bizdən bu qədər. Sonda onu da deyim ki, videolarda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və hər zaman qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Sağ olun.